Qaradənizdə Rusiyanın hərbi kəşfiyyat gəmisi yük gəmisi ilə toqquşub. Türkiyə mətbuatının verdiyi məlumata görə hadisə İstanbul boğazının yaxınlığında baş verib. Məlumata görə Eres Liman və MV Yuzaris gəmilərinin toqquşması nəticəsində 78 rus əskəri dənizə düşüb. Onlardan 63-ü xilas edilsə də 15 hərbisi hələ də axtarılır. Bəzi məlumatlara görə isə 45 nəfər xilas edilib. Axtarışlarda Türkiyənin sahil mühafizə və dəniz qüvvələrinin gəmiləri də iştirak edir. Rusiya hadisə yerinə An-26 təyyarəsini göndərib. Rusiya Müdafiə Nazirliyindən bildirilir ki, toqquşan liman gəmisi Qaradəniz donanmasına aiddir. Hadisə İstanbul boğazının 40 kilometrliyində baş verib. Qaradəniz donanmasının gəmiləri və aviasiyası hadisə yerinə göndərilib.